Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Azərbaycan futbolunda fasilə olsa da, futbol saatı kollektivi ara vermədən çalışmağa davam edir. Bugün də futbolumuzdan danışacaq. Özü də çempionata cavabdeh olan əsas şəxs qonağımızdır. Futbol saatında bugün suallarımızı Peşəkar Futbol Liqasının prezidenti Ramin Musayev cavablandıracaq. Xoş gəlmişsiniz Ramin müəllim, salam deyirəm sizi. Və digər qonağımız, şərhçimiz, əməkdaşımız Ceyhun Rızayevdir. Ceyhun, sən də xoş gəlmişsin. Xoş gördük. Qeyd etdiyimiz kimi, qonağımız Ramin Musayevdir, Peşəkar Futbol Liqasının prezidenti və Azərbaycan futbolundan, daha doğrusu Peşəkar Futbol Liqasının belə deyək, iş üzrə əsas işini icra elədiyi Azərbaycan çempionatından danışacaq. İkinci dövrədən, daha doğrusu ilk iki dövrədən danışacaq. Ramin bəy, birinci sadə bir sual, daha çox eşitdiyiniz sualdan başlayacaq. Sonra isə həmişə kimi daha düşünürük ki, biraz çətin, biraz ağır gələ biləcək bəlkə də suallara cavab verir. Gəl ki, sizin üçün elə çətin sual olmur bizim verilişdə. Yəni, hamısının öhdəsindən maşallah, yəni layiqincə gəlirsiniz. Bu iki dövrəni, xüsusən də yaydan da götürə bilərik. Peşəkar Futbol Liqası üçün qurum rəhbəri olaraq necə dəyərləndirirsiniz? Əvvəla, axşamı xeyir olsun. Və bizim bu ilimiz bütün xalqımız üçün şərli olsun inşallah. Geridə qalan iki devrə üçün onu deyə bilərəm ki, elə bir böyük qalma qallı yadlı qalmadı və sevindirici hallar çoxdur, nəinki əksinə. Sevindirici hal odur ki, bu il ilk dəfə Premier Liqada iştirak edən komandamız, yəni artıq cəmi 2-3 il çempionatda iştirak etmiş, ümumi futbolda iştirak etmiş Zirə komandası 3-cü yerdə yerini möhkəmləndirib və gözəl oyunları ilə tamaşaçıları ilə futbol sevərlər sevindirib. Bu sevindirici haldır. Mən deyirdim ki, o iki devrə üçün yəni qənət başlayıcıdır. Yəni razı qaldıq. Razı qaldıq, bəli. Razı salam məqamlar Zirə dediyiniz ondan başqa var mı? Yəni belə bir... Var, bəli. Məsəl çəkərdim Inter komandasının özünü. Inter komandası bilirsiniz ki, keçənilki dövrədən bir az maddi tərəfdən problemləri oldu. Ancaq bütün bunlara baxmayaraq, mən elə sizin televizi vasitəsilə həmən klubun keçmiş rəhbərliyinə, futbolçularına və bugünkü rəhbərinə də öz minnətdarlığımı bildirirəm ki, komanda həm UEFA-da öz gözəl oyununu göstərdi və bugün də çempionatda, baxmayaraq ki, bu yaxınlarda artıq sponsor bəlli oldu. Ancaq bu iki devrəni demək olar ki, onlar sponsorsuz gözəl oyunu maç etdirdilər və öz azarkeşlərini sevindirdilər. Mən həmkarım, əməkdaşımız Ceyhun Rızayevdən eyni fikirləri soruşmaq istəyirəm. Sadəcə o nə qədər siz dediklərinizə razıdır? Ramin Musayevin dedikləri müsbətlərlə və yaxud dedikləri fikirlərlə razısanmı? Yəni, bu məqamlardan razı qalmağa və yaxud qeyd eləməyə dəyəsi məqamlardır mı? Valla, əksəriyyəti ilə doğrudan da razıyam. Yəni, çempionatımızda artıq neçə illərdir 10 komanda iştirak edir. Mən istərdim ki, mən yox, mən elə gəldik, Ramin müəllim məndən də çox istəyirdi ki, komandamızda, çempionatımızda klubların sayı çox olsun. Bu, məncə, çox ciddi bir problemdir. Baxın, artıq neçə illərdir 4 dövrəli çempionat keçirilir. 10 komanda hərəsi, 9 komanda bir-birindən 4 dəfə görüşür. İndi əksər klublarımız Bakıda qalıblar, təhlil məşq toplanışında Türkiyəyə keçmədilər və hazırlıq dönəmində onlar yenə bir-birindən görüşəcəklər. Əlavə eləsək ki, bəzilər kubokda bir-birinə gələcək, hər klub digəri ilə 6-7 dəfə görüşmüş olur. İnanın ki, bu çox bezdiricidir. Yəni, futbolçularla ünsiyyətdə də onlar bunu sevmədiklərini deyirlər. Yəni, heç kimin sirri qalmır. Hamısı potensialı ortaya çıxır, üzə çıxır. Çox çətindir, təbii ki, indiki dövrdə ümumiyyətlə klubların sayını artırmaq. Nəzərə alsaq ki, klubların bir neçəsini AFFA maliyyələşdirir. Buradan məncə Sokar rəhbərliyinə, Rövnəq müəllimə çox təşəkkür düşür. Bu baxımdan mən Zirə kimi bir komandanın peyda olması, yəni neftdən yox, digər sahədən gələn bir sponsorun futbola vəsait yatırması məni sevindirir və həmin komanda hələ indinin özündə də ilk dövrənin sonuna əsasən deyə bilərik ki, özünü doğrultdu. İnşallah ki, yəni belə kənardan gələn sponsorların sayı artsın, onda məncə çempionatımız daha maraqlı olunar.
Ram bəy, səhv etmirəmsə, Apasport.com az saytına müsahibə vermişsiniz təzəlikdən. Ayın 29-undadır, belə bir müsahibəniz var. Orada xüsusilə qabartdığınız məqamlardan biri klubların PFL olan borcuydu və açıqlamalarınızdan da eyni zamanda mətbuat katibinizin də açıqlaması var Futbol Stadyal qəzetinə ki, cəzamız ondan ibarət ola bilər ki, klublar borclarını ödəməsələr, xalları silinəcək. Bu o deməkdir ki, artıq durum çox ciddiləşib. Yəni, artıq klublar bir növ loru desə öyrəşiblər PFL borcu qaytarmamağa. Rahatsız mı buna? Yəni, bu səviyyə artıq şişibmi? Yoxsa bunda təsir oynayan məqamlardan biri bu devalvasiya məsələsi oldu? Yox, devalvasiyadan əvvəl də belə olmuşdu. Sadəcə belə qərara gəldik ki, əvvəlcə bu qış sezonundakı transferləri bağlayaq və hər hansı klub, istər yerli oyunçu, istər xarici oyunçuların komandaya heç cürə qeydə götürülməyəcək. Qeydə götürülməyən oyunçular komandada oynaya bilməz. Deməli, birinci qanun çərçivəsində belə qərara gəldik ki, üç xali yox, ancaq hansı komanda borçlu olarsa, o komandaya transfer pəncərəsini bağlayaq. İcazə verilməz. Yəni, yeni oyunçular transfer etməyə icazə verilməz. Bəli. Bu birinci addımımızdır. Birinci addımımız. Bəli. Yəni, xal silinməsi də yaddan çıxılmıyor, elə mi? Xeyr, yaddan çıxılmıyor, o da yaddan çıxılmıyor. Yaxşı, bu dediyiniz ciddiyyət nə zaman qüvvəyə minə bilər? Yəni, hansı ciddiyyət? Yəni, o deyirsiniz, xal silinməsi, məsuliyyətsizlik davam eləsəmi və yaxud sezonun ortasında olabilir? Yox, bugün üçün, yəni PFL-in öz rəhbərləri oturduq, bir də müzakirə elədik ki, birinci növbədə qış transferindən Qarabağdan başqa o biri digər komandaları həmin transfer pəncərəsindən istifadə etməyə imkan verməyək. Əgər borçlarını ödəyərlərsə, o zaman icazə veriləcək. Sir deyilsə, doğrudur, yəni buna adətən heç kim cavab vermir də, ümid eləyək ki, siz bir ilk eləmiş olarsınız. Borclardan, bəzi klublardan təxmini bir rəqəm deyə bilərsinizmi? PFL olan borcla. Yəni təxmini, məsələn, hansı klubun, falan klubun nə qədər borcu var? Onu deməyə mənə gəlir ki, ehtiyac yoxdur. Mən deyirəm ki, Qarabağ komandasından başqa yerdə qalan 9 komandanın borcu var. Yəni, bu qədər deyə bilərəm. O da nəzərə alınmalıdır ki, əgər bir komanda götürək belə, yəni keçən il Bakı klubu baxmayaraq ki, maddi durumla bağlı problemlər yaşadı, ancaq borçlarını ödəmişdilər. Ancaq bu illəri, hansı ki maddi durumla bağlı problem yaşamayan klublar var, ancaq borçlarını ödəmək istəmirlər. Hətta maraqlı bir hadisə var. Bir söz qatılayım sizə ki, düzdür, bəzi sizin həmkarlar söz gəzdirdilər ki, güya ki, PFL top gətirir və bu topdan biz qazanc əldə edirik. Bu belə deyil. Klublar özə də bilirlər ki, bizim gətirdiyimiz o topların qiyməti dükkanlara satılan qiymətlərdən çox-çox fərqli və ucuzdur. Bunu ona görə elədik ki, biz bilirsiniz ki, PFL yaranandan çox müsbət addımlar atıldı, sağ olsun bunu qiymətləndirənlər və bir addımımız da ondan ibarət oldu ki, bütün komandalar eyni topla oynasınlar. Yəni, vaxt var idi, mən çalışanda Neftçi klubunda gedirdik klublarla oynayanda, bugün komandada bir topla məşq edirdik, gedirdik elə bir komandaya rast gəlirdik ki, 5-10 manatlıq toplarla, şar kimi yüngül toplarla oynayırdılar və o peşəkar futbolçuların oyunlarını göstərməsində çox peşəkinə yaradırdılar. Ancaq bugün artıq belə bir problemlər yoxdur, hər bir komanda eyni toplarla oynayır və bu topların da pulunu vermirlər. Yəni, maraqlı budur ki, yaxşı, əgər biz gətirməsəydik, nənin oynayacaqdır bəs? Deməli, belə çıxır ki, həmən 10 mat toplar oynayacaqdır. Düz deyil axı. Bugün hansı klublar ki, gedir Respublikadan kənarda təlimləş toplantısını alqışlayıram. Həm sponsorların, həm klub rəhbərlərini. Bəs yaxşı, borcu niyə vermişsiniz? Bizim də klubumuz. Verərlər inşallah. Ceyhun, bu... Məsələn, bu atılan addımlara sənin də fikrini bilmək istərdim. Yəni, yaxşı çıxış oldumu bu? PFL-in hədə də deyə bilərik buna və yaxud tələb qoyduğu şərtlər və yaxud verməsəniz bunu
transfere qadağa qoyulacaq ardından xal silinə bilər? Sözsüz ki, PFL-in haqqı da bu. Yəni PFL-in mən bildiyim qədərilə büdcəsi sırf bu futbolçu klubların, yəni liganın futbolçulara görə ödədiyi rüsumlardan və cərimələrdən formalaşır. Yəni PFL-in də xeyli miqdarda işçisi var, əməkdaşı var, onların da ailəsi var, onlar da aylıq maaşlarını almalıdır. Təbii ki, o pul da gəlməsə klublardan, yəni PFL-də çalışanlar elə çıxır ki, əmək haqqısı çalışmalıdırlar. Niyə görə? Səbəb nədir? Yəni sözsüz ki, PFL-in haqqıdır bu pulu tələb eləmək və əgər bu qədər uzadılırsa və artıq ciddi addımlar atmaq da ki, onların tam hüququdur. Bir adı da oradan da, yəni legionerlərə bu qədər pullar verirlərsə, niyə xırda ödənişlər edilməsin və yaxud saxlanılır o barədə? Siz əgər 2008-ci ildən öncəyə fikir versəydiniz, həmin illərdə tamam başqa cürə idi. Yəni çempionata üzvlük haqqı verilmədən komandanın çempionata iştirak etməsi qeyri-mümkün idi. Ancaq AFFA rəhbərliyi dəyişiləndən sonra, Rövrək müəllim AFFA rəhbər seçiləndən sonra çox böyük güzəşlər etdi. Heç bir komanda üzvlük haqqı vermir, sadəcə legioner futbolçuların üzvlük haqqından başqa. Ancaq əvvəlki illərdə belə deyildi. Özə bilirsiniz ki, böyük miqdarda pul qoyulmuşdu, o pul ödənilməsəydi, həmin komanda iştirak edə bilməzdi. Sonradan belə bir qərara gəldik ki, birinci illi 20 min, ikinci illi 10 min, üçüncü illi 5 min. Yəni, bunun da özü bir böyük güzəşdir. Hətta öz devlətində milli komandada oynayan futbolçular tam azad oldu üzvlük haqqında. Nəyə görə? Ona görə ki, klublar qoy, daha peşəkar futbolçular cəlb eləsinlər komandaya. Bu boyda köməklər, güzəşlər olandan sonra mənə gəlir ki, pul ödənilməli idi. Və xaric edirəm, yəni puldan danışmayaq, futbolumuzdan danışaq. Ram bəy, bir məsələ daha doğrusu, bugünlərdə qarşıma bir video çıxdı. Mən həmin videoya daha doğrusu, həmin müsahibəyə sizin də fikrinizi bilmək istəyirəm. Mənə elə gəlir ki, yəni haricə təxminən 4 ay öncə idi. Yəni Türkiyə futbolunun gələcəyi sayılan və artıq Manchester City-yə transfer olunmuş Enes Ünal var, yəni 18 yaşlı Türkiyə futbolçu. Yerli NTV Spor kanalına müsahibəsi var idi, yəni bu ekranlara gətirildi. Yəni, mən də düşündüm ki, bu videoya Azərbaycan futboluna cavabdeh olan şəxslərdən biri də, yəni Ramin Musayev də münasibət bildirsə, yaxşı olar. Yəni, onun açıqlamaları məncə bizim futboldan da heç də yan deyil, halbuki Türkiyə futboluna aiddir. Gəlin, izləyək, görək nələr deyir. Kandırmaya en başta gerek yok. Yıllardan beri uydurulmuş bir şey var. Altyapılarda da sürekli başarılız diye. Öyle değil. Ufak bir başarı olunuyor. Avrupa Şampiyonası finallerine kalınıyor. Sanki dünyayı kurtarmış gibi sükse yapıyor yani. İnsanlar öyle görüyor ama öyle değil. Bu adamlar her sene Avrupa şampiyonu oluyor. Hep o finallerde varlar. Ya da ne bileyim, gençlerin Şampiyonlar Ligi'nde şampiyon olan takımlar. Ben İngiltere ile oynadım 2-3 yıl önce ve onları yendik penaltılarda. Birçok insan bilir o maçı. 2 yıl geçti, 4 yedik. Aynı kadroyla. Bizim aynı kadroydu mesela, değişmemişti. Peki burada sürekli oyuncular suçlanıyor. Mümkün değil sürekli oyuncuda olması. Bir tanesinde olur, sonra iki tanesinde olur. Hepsinde olamaz. Bizim çok ciddi bir şekilde ortam problemimiz var. Bir kere futbol ortamı gerçekten kaliteli değil. Çok ciddi bir şekilde eğitim problemimiz var. Ki ben en iyi eğitim alabileceğim yerde Türkiye'de yetiştim, Bursa Spor'da yetiştim. Yine bile inanılmaz eğitim eksiğim var benim. Ben düşünemiyorum diğer şehirlerde, diğer takımlarda oynayan çocukları. Antep Spor'daki altyapıya gittim. Nasıl merak ettim. Çünkü biz Bursa'dan geldik ve Bursa fantastik bir altyapı tesisi. Hani ben bir röportajımı söyledim. Yani orada çalışıp eğitim alıp futbolcu olamıyorsam herhalde altyapı oyuncusunda suç var, hata var. Yani o kadar kaliteli bir ortam. Bana Antep'in çocuk dedi ki, çok şanslısın dedi. İyi ki dedi Ankara'da doğdun dedi. Ve Bursa Spor'a gidebildin dedi. Ya dedi Antep'te doğsan ne olacaktın, düşünebiliyor musun dedi. Bak çok güzel bir soru. Çok önemli bir şey. Ben Antep'te doğsam acaba şimdi kolcu olabilecek mi? Ya da Enes Ünal Antep'te doğsaydı City'ye transfer olabilecek miydi? İlk önce biz futbola yatırım yapacağız. Altyapılarımıza yatırım yapacağız. Sabredeceğiz. Bunların hepsini değiştireceğiz. Genç futbolcularımıza sabredeceğiz. Ondan sonra bunlar gelecek. Bunun sırrı bu yani. Bunu Almanya yaptı, bunu Belçika yapıyor. Ben Belçika'da B takım maçına gidiyorum. 5 yaşında, 6 yaşında küçücük çocuklar var. Bizim A takımda yaptığımız pas çalışmasının aynısını daha o yaştan yapıyorlar. Ve harika bir jenerasyonları var şu an. Ve ben Gürcistanlı arkadaşımla konuşuyorum. Diyorum sen çok yeteneklisin, bu takımın en yeteneklerinden birisin. Biz yetenekliyiz toplum olarak, Türkiye. Peki neden biz onlar kadar başarılı değiliz? Çok basit diyor. Bak şunlara diyor.
Her şeyi %100'üyle yapıyor adam diyor. Her şeyden %100'le yapıyorlar ve çok basit yapıyorlar. Ama sonunda başarılı oluyorlar. Bizde hep eksik kalıyor, her şey eksik kalıyor. Biz illər öncə, yəni siz də uzun müddətdir ki, artıq PFL-in prezidentidir. Və klublarımızın uğurları sözsüz ki, ilk növbədə sizi qürurlandırır, yəni buna sevinirsiniz. Amma bugün də yəni şəxsi fikrim budur ki, yenə də biz, necə deyim, ən güclü klublarımız belə o yeni nəsli yarada bilmirik. Yəni niyə bu problem ortaya çıxır? Biz doğrudur, məsələn, iddialı klub olsun Qəbələ, öz komandasında legionerlər oynayır, amma o gənclər, yəni açıqlamaları budur ki, göndəririk başqa klublarda təcrübə toplasınlar, oynasınlar. Amma eyni şeyi biz Qarabağ haqqında deyə bilərik. Yəni Qarabağın yetişdirdikləri Qara Qarayev və gedib bir dövrə vurub gələn Əfran İsmayılov, yəni saya bilmirik, yəni 5-ci, 6-cı. Niyə biz bu işi, yəni təşkilatlanmış bütün komandalarımız bu səviyyədə görə bilmirik? Sizcə səbəb nədir? Üzr istəyirəm tamaşaçılardan, deyirəm mənim. Yox, Bəşqobaqda deyirik türkik, türkik, amma bu müasir türkdə danışdı. Onu gəlb şaşa bilmədim. Qaldı ki, sizin fikirlə mən harası əlləliyə razıyam. Elə klubumuz var ki, aşağı yaş qruplarına böyük diqqət verilir. Biz bu klublardan ən öncəsi Bakı klubuna qalın çıxa bilərik. Bugün gəlin baxaq görək, Bakı klubunun oyunçuları, hansı komandada Bakı klubunun oyunçusu yoxdur? Əksər klublarınızda var. Bəli, var. Və gəlin Bakı klubundan əvvəki devrə nəzər salaq. Neftçi komandasının yetirmələri. Ceyhun, əgər xarş edəm, yalan deyirəmsə də, deyin ki, yalan deyirsən. Deməli, burada futbol ictimaiyyəti yox, klubun rəhbərləri fikir verməlidir. Hansı sahədə çalışmalıdır klubda. Bəli, həmən uşaq düz buyurur ki, aşağı yaş qruplarına nəzarət olunmalıdır və peşəkar məşqçilər həmin klubda çalışmalıdır ki, nəsə örgətsin. Gəlin, baxaq görək, bugün bizim klubların aşağı yaş qruplarında çalışan məşqçilərimiz kimlərdir? Elə klub var ki, hansısa da bir klub rəhbərinin qohumudur, orada məşq işləyir. Və o nə məşqə örgədə bilər? Əgər onun özü futbolu bilmirsə, o hansı peşəkarlıqdan danışa bilər, nə örgədə bilər o futbolçuya? Ondan başqa, belə götürək. Məsələn, mən Qurban müəllimlə görüşmüşəm, o aşağı yaş qrupundan bağlı söhbətimiz də olub, bugün olub özü də. Mən bir gün izlas keçirdim, belə bir qərar qəbul elədik ki, kimliyindən asılı olmayaraq, əgər bir futbolçunun gələcəyi bəlli deyilsə, əgər o sual altındasa da o futbolçunun gələcəyi, biz onu nə futboldan, nə həyatdan uzaqlaşdırmayaq. Yəni, əgər bu futbolçu, o futbolçunu davam edəsin, futbolçu olsun. Yox, əgər bundan futbolçu olmayacaqsa da, o uşaq yazıqdır. Onun gələcəyi var. Bəlkə o futbolda yox, başqa bir sahədə özünü göstərə bilər. Ancaq bu günləri gənc futbolçuların, gənc uşaqların valideynləri gəlib xahiş edir, nə bilim, hörmət təklif edirlər ki, tək ki, mənim uşağım futbolda olsun. Niyə? Çünki bir ara futbolda böyük məbləğdə pullar paylandı futbolçulara. Hansı ki, 300 min, 500 minə layiq olmayan futbolçular birdən-birə həmən pulları aldı. Hamısının altında xarici, baxalı maşınlar, hamısının şəhər mərkəzində evləri. Ancaq həmən şeyləri gördü valideynlər və həmin uşaqlar maraq artdı ki, mən də gəlim futbola. Futbolçu kimi yox, həmin o baxalı maşında gəzmək, baxalı evlərdə oturmaq fikrindən gəldilər. Ancaq gəlin görək, həmin futbolçuların, bəlkə o futbolçudan gözəl başqa bir sahədə məşhur bir peşəkar bir sənətçi mi çıxar, alim mi ola bilər, hansısa sahədə bir devlətə qeyir verə bilər. Onu fikirləşmir bəzi valideynlər. Olub elə bir valideyn yanıma gəlib, mən bunu devlət vasitəsilə deyirəm ki, həmin valideynlər mənim əlimi sıxıb sağ ol deyib gedib. Soruşursam uşaqdan, harada oynayırsam, filan komandada oynayıram. Zəhv vururam yanında soruşuram məşqçidən ki, bu nətər uşaqdır, bunun gələcəyi, Ram məlim, valla biz də istəyirik ki, futbol, ancaq yəni yoxdur, bunun qabında yoxdur. Deyirəm, eşitdin valideynə sual verirəm, eşitdin, eşitdin. Apar uşağın başqa sahəyə qoydu. Bu zorla uşağı futbol çəlmək olmaz. Gələk bunun qanında da ola, gələk bunun bacarığı da ola, tək istəməklə deyil ki. Qaldı ki, mən əvvəlki fikrimə qayıdıram, əgər klublarda çalışan uşaq futbol məşqçiləri
doğrudan da yeterince öz pişelerini bilseler, ondan isə elde etmək olar. Gəlin sayaq uşaq futbol məşqçilərini. Mən həmin vaxtı bir nəfər məşqçi deyə bilərəm. Hətta bir iki nəfər məşqçi deyə bilərəm. İnci məsələn məndən o biri məşqçilər. İslam Kərimov bir nömrə. Əvəz olunmaz məşqçidir. Interdə eşitmişəm. Roman var idi o vaxtlarda. Yox, mən tezə bir cavan uşaqdı. İsmaildir, mənim adı nədir bilmirəm. Yəni adı yadımdan çıxıbdı. Hətta bu yaxınlarda yeni rəhbərlik gələndə o mən uşaq çıxmaq istəyirdi klubdan, dedim oğul çıxma gözdə. Yəqin ki bir qiymət verən gələcək, hansı ki əvəz edi komandanı hazırlayırdı. Onu saxladılar. Qarabağ komandasında Samir Musab haqqında eşitmişəm ki, doğrudan da gözəl məşq etdi uşaqlara. Yəni görürsən 1 2 3 nəfər. Amma 10 komandada gəlin görək o aşağı yaş qruplarının məşqçiləri kimlərdir? Yəni burada nə AFFA rəhbərliyi, nə PFL rəhbərliyi, nə də ki sponsorların günahı yoxdur. Sponsor sağ olsun ki, dünyada kriz oldu, biz onu hiss eləmədik. Artıq bir balaca hiss eləmək üzrəyik. Hələ tam deyə bilmərik ki, biz bugünə krizdəyik. Xeyr. Amma bugünə də şükür. Yəni, başqa devletlərə baxanda bugün biz çox gözəl yaşayırıq və imkanlarımız da var. Sağ olsun, klublarımızın sponsorları da öz tutduqları mövqədən dönmürlər. Ancaq o sponsor nə bilsin ki, klubda hansı məşqçi nə iş görür? Bunlara diqqət vermək lazımdır. Və sizin verilişdən xahiş edirəm ki, burada çağıranda futbol adamlarını, məşqçiləri ən aslan yolumuz hakimlər tənbih eləməkdir. Hakimlər tənbih eləməyin. Bu sahədə yapışın. Dəvət edin bulaşa futbolçuları, məşqçilərini. Dəvət edin məşqçiləri. O gəlsin burada, o hansı ki orada burada verilişdə yaradırlar, göstərirlər hakim belə eləməlidir, top belə çıxmalıdır. Onu yox. Gəlin göstərin görək hansı məşqçi, hansı futbolçu yetişdirib. Bugün Azərbaycan futbolunda oynayan parlaq futbolçuların əksəriyyətini yetişdirib kim? Paşayev. Vaqif Paşayev, İslam Kərimov. Başqa hansı məşqçi var? Deyil. Və indi-indi başlayır ki, bəli, Samir Musayev var. O Interdə futbolçunun məşqçinin adı yadımdan çıxdı. Mənim canı oğlandı. Zaur İsmailov. Xeyr, o da yaxşı məşqçidir, amma onun Neftçi klubunda tezə bir ellənir. Yəni, biraz pis çıxı deyək ki, Ramin Musayev ilə gəldi, tərəflər Gürcistanlar tərəflərdi. Ancaq olanı deyək də gəlin, düzünü deyək. Bilirsiniz, məşqçilər var ki, gəlir, uşaqları yığır, vaxt keçirir, gedir. Elə deyil. Maraqlanmaq lazımdır. Elə bir oyun ola bilməzdi ki, balaca yaş qruplarında həmin oyunlar da mən iştək etməyidim. Tahir Süleymanovdan sual verin və soruşun. Həmin vaxtı sabahın ulduzları yarışını o üç qardaş keçirirdi. Və sağ olsunlar, onların da həmən o yarışlar keçirilməsində futbolun az yaşlarının inkişafında böyük təsirləri oldu. Soruşun ki, elə bir oyun oldumu ki, mən həmin onda şək eləməyim. Mən də klubun vice-prezidenti idim və bütün səlahiyyətlər məndə idi, mənim də işim çox idi. Amma işimizdə nə ibarət idi? Elə oydu da işimiz. Başqa bizim nə işimiz var ki? İndi bu günləri ya AFFA rəhbərliyi, ya PFL rəhbərliyi geçsin, uşaq futboluna maraqlansın, o dəqiqə siz jurnalistlər bundan deyəsiniz ki, görürsən burada Ramin Musayevin marağı nə idi? Dan-dan-dan üçün nöqtə. Nə idi? Heç nə? Futbolun inkişafı. Futbolumuz inkişaf eləyir. Heç sizdən buradan mən eşitmədim, bizə deyərsiniz ki, bu yeni AFFA rəhbərliyinin vaxtında, Peşəkar Futbol Liqasının yaranmasından sonra dünyada bizim çempionat 106-cı yerdə olsa da, bu günləri 37-ci yerlədir. Nə demirsən bunu qədər? Ondan demiş ki, yəqin o verilişə baxmamısınız. Baxmamısınız. Yəqin olmuşsa demişsiniz. Elə həmin o... Ora demişsiniz ki, Avropada 46-cı yerdən gəlir 26-cı yerə. Demişsiniz ki, hansı devletlərdən biz öndəyik bu dəqiqə. Nə demirsiniz? Deməyin, ehtiyac yoxdur. Bizim tərifləmə ehtiyac yoxdur. Əksinə tənqid eləyin, amma olan şeyi eləyin. Olmayan şeyi demək, o çox-çox üzr istəyirəm. Yəni, başqa cür qəbul eləməyək. Biz bir-birimizi burada təhqir eləmirik. Sadəcə futbolun danışırıq da. Gəlin, bu hakimlər top çıxdı-çıxmadı, bir saat burada müzakirə edirsiniz. O lazım deyil. Hakim oyunun sonuna fit çaldı, qutardı. Eləmi? Gəlin, görək, o həmin oyundakı məşqçinin səhvi nə oldu? Gəlin, görək, o məşqçinin
əvəz etməsi düzgün mü oldu? Heç bunu demirsiniz. Heç demirsiniz ki, filan oyuncu, parlaq oyuncu haradadır, niyə yoxdur? Niyə bu günləri heyətə düşmür o? 18-liklərdir, hətta 18-liklər yoxdur. Mən deyir yaxı mən. Vallahi, bizim verilişlərdən baxırsınız. 5%-dir, bəli. Mən futbol verilişlərindən tək sizin verilişinizi deyirəm. Bunu mən burada olduğum üçün demirəm. Çünki harasa bir balaca maraq sizdə var. Başqada mən maraq görmədim. Başqalarında elə ancaq otururlar elə eyni şeylər. Tamam, bir adınızda da bir dəfə belə bizim verilişdə demişdiniz ki, bəli. Futbolun gözəlliyi həm də yayımdan asılıdır. Yəni, bəli. Avropada onlar bir çox kamera ilə və daha keyfiyyətli yayım edirlər deyə bəli. Daha gözəl görsənir və bizim çempionat digərlərindən geri qalmır. Bəli. Demişsiniz, eləmi? Və bizim də bütün Avropada da oyundan sonra müzakirə olunan əsas məsələlərdən biri hakim episodlar. Bəs bir dəqiqə dayan. Bəs niyə demirsən ki, Ayram müəllim, sağ olsun AFF rəhbərliyi, bugün indi sizin kanalınla, bəlkə də kanalın alı çəkmək düzgün deyil, olar da. Həmşə verir. Bizim kanalı, sağ olsun. Həmşə təşəkkür eləmiş. Çox gözəl görüntülər verdi. Və indi gördünüzmü ki, doğrudan da bizim futbolla, sizin tərif etdiyiniz o bir devlətlərin futbolu heç də geri qalmır. Belə deyək. Hə, deyil. Yox, sadəcə nəyi demək istəyirəm? Yəni, tamamilə sizinlə razıyam ki, yəni... Çəkilişdə çox yaxşı olur. Tam fərqli bir apava var. Bəli. Belə deyək də, yəni, o dediyinizdə böyük ölçüdə haqlı olduğunuz göründü. Yəni, sadəcə nədən ibarətdir? Bugün gündəm olaraq bütün dünyada, hətta böyük beşli ölkələrində belə oyunlarda verilişin əsas hissəsini hakim qərarları üzərindən başlanılır və müəyyən hissə digər yerlərə ayrılır. Nə əldə olunur? Avropada? Yox, yox, nə əldə olunur? Interin etap keçirməsinə hakim mayını oldu. Qarabağın etap keçirməsinə hakim mayını oldu. Nə əldə elədik? Deyim, nə əldə elədik? Həmən hakim yenə oyun aldı. Yox, olsun. Düzdür mü? Olmaz mı ki, hazır həmin oyunlarda məşqçinin səhvini deyək. Olmaz mı elə bura dəvət eləsiniz, ən yaralı yerimiz uşaq futbolu. Düzdür, qardaş, nə qədər xarici futbolsa gəlməlidir bura? Amma mən neçə idi deyirik, ona qulaq asan yoxdur. Siz bura nə hakimlərlə bağlı elədir? Nə vaxt bura dəvət elədiniz gənc məşqçiləri? Amma mən vaxt ikən dəvət eləmişik və uşaq futbolundan da yetərə qədər danışmışıq. Yəni, sistem eyni qalır. Sadəcə nəyi demək istəyirəm? Biz hakimlərdən danışandan sonra və yaxud da şərh eləyəndən sonra sağ olsunlar. Yəni, bunu bizim əməyimiz kimi qiymətləndirmirik. Sadəcə orada göstəriləndən sonra müəyyən hakimlərin atdıqları addımlarda cüzü də olsa onun təsirini hiss edirsən və bu fəxirdir. Yaxşı, mən sizə bir güzəl açıqlama verim. İndi qulaq as. Gəlin belə eləyək də. Növbəti verilişinizə buradan elan edirsiniz ki, bütün klublarda çalışan uşaq məşqçilərinin siyahısını sizə təqdim edəcəyik. Hörmətlə tamaşaçılar. Və həmin məşqçilərin futbol sahəsində olan zəhmətlərini, yəni əziyyətlərini doğrudan mı görək? Bəlkə elə Ramiz Müsayevin qohumu gəlib məşqçi işləyir. Hansı ki, heç nələməyib, elə-belə taksi sürücüsü gəldi bu məşqçi işləyir. Gəlin görək həmin klublarda, bəzi klublarda neçə nəfər dəyişiriləcək? Ram müəllim. Elan eləyin də. Bizim reklam fasiyasına ayrılmaq, bu cümləni də deyim. Əsas problemlərdən biri o vaxtlarda vurgulanırdı, yəni məşqçilər də bunu vurguluyurdu. Yəni, əsas nöqtə nədən ibarət idi? Bizim aşağı yaş qruplarında çalışan 11 yaşlı, 10 yaşlı, 13 yaşlı uşaqlardan və yaxud həmin məşqçilərdən belə nəticə tələb olunur. Bu yanlışdır. Həmin məşqçi nəticə verməməlidir. Oyunu üslubunu öyrətməlidir. Ola bilər həmin məşqçinin komandası 5-0, 6-0. Nəticəni kim tələb edir? Klub rəhbərləri. Bəs mən nədən danışıram səhərdən? Bəs o məşqçi kim təyin edir ora? Klub rəhbəri. Bəs mən ondan danışıram. Sənə başqa səbəblər də var. Reklamları da çox danışmayayım. Ümumiyyətlə, bizdə klublarımızın əksəriyyəti bugünlə yaşayırlar. Yəni, bəli, Ruslan bir söz var. Radikal açıq uşaq futboluna diqqət ayırırlar. Yəni, göstəriş xatirinə. Amma baxın, uşaq futbolunda məşqçilər çox aşağı məbləğdə maaş alırlar. Bugün uşaq futbolunda ən çox maaş verən klubu məşqçilərinə Qəbələ futbol klubudur. Təxminən 1000 manata yaxın maaş verir. Bugün Inter, Neftçi, Qarabağ, baxın ayda nə qədər maaş alırlar. 350, 400, 450, 500 manat. Bu qədər əmək haqqı alan məşqçi təbii ki, işini yola verdi eləyəcək, işinə can yandırmayacaq. Ona görə də uşaq futbolunda məncə klublarımız biraz büdcəni artırmalıdırlar. Bizdə 95% büdcə yönəlir A komandaya, əsas komandaya. Uşaq futbolunda isə, yəni çox
həmin o məbləğin yanında qəpik quruş sayıla biləcək bir məbləğ ayırırlar. Və o məşqçi də var gücü ilə çalışır ki, ona görə də baxın, məsələn, uşaq məşqi. Mənim bu gün yadımdadır ki, mən çarşında Neftçi klubunda uşaq futboluna ayırmışdıq 200 min pul və yetərincə bəs edirdi. Hətta həmən vəsadətlə biz klublarımızı, komandalarımızı Gürcüstana və İtalya ezab verəmişdik. Ezabət olmuşdular. Yox, həqiqətən, mən qurum rəhbəri kimi dedik, doğrudur. Yəni, sizin üzərinizə düşmür bu iş. Amma xahiş eləyərdik ki, heç olmasa bu yöndə klub həmin rəhbərləri olsun və yaxud ona cavabdeh şəxslərlə bir müzakirə aparaq. Çünki, bəli, biz bugün 7 il əvvəlki Qarabağla, indiki Qarabağ eyni durumda deyil axı. Yəni, bir komandanın uğurları var və yaxud da ki, Qəbələ də uğur qazandı, Inter uğur qazandı. Amma aşağı yaş qruplarında yenə də eyni vəziyyətdir. Demək ki, yox, problemi... Yox, elə deməzdim. Hamısında yəni, elə deyil. Yuxarı aşağı da. Yox, yəni. Hamısında elə deyil. Qəbələ komandasında artıq demək olar ki, vaxt tamamdır. Öz oyunçuları inşallah növbəti çempionatda artıq üzə çıxacaqlar. Yəni, vaxt lazım, baxı. Bu futbolçu elə deyil ki, 3 ilə, 5 ilə, yəni 5 ilə yetişmir axı futbolçu. 10 yaşında uşaq, 15 yaşında nə qədər oynaya bilər başqa böyük komandalarda. Ona görə də vaxt var. Ancaq Bakı klubu, mən nəyə görə Bakı klubunun adını çəkdim, Qəbələ komandasından, klubundan çox-çox əvvəldən başlamışdı və bugün bəhrəsini gördülər. Oyunçulara satırlar. Sözsüz ki, indi futbolçunun itməməsi üçün hədiyyə edirlər. Yəni, o klubun əziyyəti bugün özünü göstərdi ki, doğrudan da orada uşaq futboluna diqqət ayrılır. Yəni, bir daha təkrar edirəm ki, siz əgər buradan elan eləsən, sən sənan ki, mən növbəti verilişimizdə klublarda çalışan uşaq məşqçilərinin siyasını açıqlayacağım burada. Ola bilər, o çox asan bir şeydir. Asan bir şeydir, eləyin də. Eləyəcəyik. Yaxşı, elə. Və eləyin və görün ki, orada elə bir insanlar peyda olacaq ki, hansı ki futboldan xəbəri yoxdur. Mən bugün çalışıram futbolda, bu deməkdir, mən məşqçi ola bilərəm. Mən məşqçi ola bilərəm, xeyr. Məşqçi gərək futbolun bütün dərinliklərini bilməlidir. Razıyam. Və uşaq psixologiyasını bilməlidir. Uşağın psixologiyasını bilməlidir ki, o uşaqda futbola məhəbbət yaratsın. Nifrət yox. Bunu da bacarmaq lazımdır. Qısa reklam fasiləsindən ayrılırıq. Reklam fasiləsindən sonra hələ suallarımız çoxdur. Elə bu uşaq futbolundan da qaynaqlanan digər yerli futbolçularımız Ramin Musayevin dövründə, hətta vitse prezident olduğu dövrlərdə oynamış futbolçuların indiki durumları tam fərqlidir və onlarla bağlı açıqlamalar, eyni zamanda hakimlərimiz və digər məsələlər var. Bunları qısa reklam fasiləsindən sonra müzakirə edəcəyik.